Salam əzizlərçi dostlarımız, söz verdiyiniz kimi ikinci videomuzu bu gün çəkəcəyik inşallah. Bugünkü videomuz anar yetişdirici haqqındadır. 2 gün əvvəl bu anasız yeşiyə transfer elədiyimiz larvalardan 17 dənəsi tutmuşdur. 2 gün sonraki vəziyyətinə baxacaq onu. Yallah. Larımız anasız olduğuna görə biraz çalıqan ola bilər, ona görə də ehtiyatı əldən verməmək lazımdır. Arımızı anar yetişdirəndə mühüm bir şey var ki, o da arının bəslənməsi. Hər zaman keçi yanında olmalıdır və hər gün birə-bir qaynanmış suya şəkəri qatmaq surəti ilə birə-bir şirə vermək lazımdır ki, anarlarımız keyfətli yetişsin. Gördüyümüz kimi anar məmələri arılarımız tərəfindən uzadılmışdır və bunların sürəkli olaraq bunların inkişaf mərhələsini sizlərlə paylaşacaq və bunların anar çıxdığı zaman bir gün, iki gün əvvəl bunlara belə özünün qabları onları taxacaq və anılarlar orada çıxacaq və gördüyümüz kimi burada bizim kiçik ana cütləşdirmək üçün işlərimiz var. Onlara çəkəcəyik və oradan analarımız müxtəlif şəkildə istifadəyə verəcəyik. Bunu yerinə qoyaq, öz işinə davam edəcək. Bu gün yenə şirə verəcəyik, şəkər sirop. İndi isə biz bu anarı hansı yeşikdən yetişdiririk, o anarının yumurtama şəklinə diqqət edəcəyik. Əvvəlcədən arımıza tüstüyürək ki, bir qədər sakit olsun. Hava elə də isti deyil, 14-15 dərəcə. Dəqiq desək, 16-17, nə olmaz mı? Dünən sirop vermişik, onu arılarını sənə götürməyiblər. Bunu bir kənara qoyuruq. Əlbəttə ki, bu yeşimizdə hal istisal etmirik. Bizim damazlıq yeşimizdir. Qoyuruq ki, rahat işləyə bilək. Ona görə arımızın neçə çərçivə yumurtası var. Birinci və ikinci çərçivələr ballı və polenli çərçivələrimizdir. Gördüyümüz kimi çox gözəl yumurta sahəsi var. Bu ikinci çərçivə bunun yumurtası deyil. Biz ara yetişdiyimiz yeşikdən almışam, orada yer olmadığına görə. Bunu bir gün sonra geri verəcəyik. Gördüyümüz kimi burada çoxlu erkək larvalar var. Onlar da çıxacaqlar tezliklə. Ana yetişdiricində bizələr lazım olacaq. Belə. Bu da erkək yumurtaları atmağa başlayıb. Əlbəttə ki, bunun erkəklərindən də başqa bir damazlıq yeşikdən istifadə edəcəyimiz larva transferi ilə anar yetişdirəcəyik. Onda bunun erkəklərinin istifadə olunacaq.
çox önəmli bir xüsusiyyət var. Anara öz erkəyi ilə məcbur olmada çay mayalanmır. Burada gördüyümüz kimi bir dəfə yumurtlayıb, arılar çıxıb, ikinci dəfə yumurtlayıb, ana qapanıbdır. Burada çıxa-çıxa yenə yumurtlamış anarımız. Buraya qədər yumurtlamış. Anarımız da buradadır. Çəkə bilsək, bizim islah olunmuş anarlardandır. Damazlıq yeşikdir. Neçə ilə heç bir əlaqəsi yoxdur. Keçən ildə çox gözəl yumurtlamışdı bu anarı. Bu ildə çox gözəl yumurtlayacaq və bunu kəndə bolnisa götürəcəyik biz. Bizim əsas yeşiklərimiz oradadır, bal yığan yeşiklərimiz. Burada bal yığmır, ancaq burada anar yetişdirmək üçün Tiflis şəhərinə gətmişik, Tiflisdə durduğumuza görə. Hər vaxt ora gedə bilmirik, anar yetişdiriciliyində. Hər gün baxılmaq lazımdır anarıya. Hər gün şirə vermək, yem vermək lazımdır ki, keyfiyyətli analar çıxsın. Anamızın yumurtlama şəkli çox gözəldir. Bu da Genter üsulu anar yetişdirmək üçün istifadə olan Genter üsulu. Bu il istifadə edə bilmədik. Nədənsə. Transfer üsulu ilə yetişdirmək çalışırıq analarımızı. Bu da yumurtlayıb anarı. Buralarda yox yumurta. Bu çərçivədə yumurtlamış anamız. Və bu çərçivədə yumurtlamış. Hazırda 5-6 çərçivədə yumurtlar. Bugün aprel ayının 1-idir. İnşallah anarlarımız aprelin 19-20-si yumurtlamış şəkildə əlimizdə olacaq. Çərçivələr yerinə qoyarkən diqqətli olmaq lazımdır. Arıları əzməyək. Əzilən arıların arasında ana arda ola bilər. Ona görə də çərçivələri yerinə rahat bir şəkildə ehtiyatla qoymaq lazımdır. Gördüyünüz kimi arılarımız o qədər də saldırgan deyil, operatorumuz da başa çıx işləyir. Əli onu vurmurlar. Əlbəttə ki, arıların operatorla işi olmaq, nə işi olmaqdır? Bunların işi mənimdir. Mənəm onları incidən. Belə. Bunu da verək buna. Sən bunu verməyək buna. Bunu anar yetişdir. Bunu anar yetişdirmiş yeşiyə verərik. Buna axırda baxacaq. Bir dənə damızlıq anarımız da burada var. Şimdi bunu yumurtlama şəklində baxacaq. Gəl bu necə yumurtlar. Daha əvvəl verdiyimiz keçi qurtarmayıblar. Şirəni götürüblər. Bismillah. Yenə də axırı son çərçivəni. Kənara qoyaq ki, rahat. Arılarımıza rahat baxaq. Çərçivələri yerlərindən fərq edərək. Əl dəmirindən istifadə etmirik.
Biraz bal getiriblər buraya. Çərçivəmiz də ballı polenini çərçivədir. Bundan sonra polenindən sonra yumurta gəlir. Bu çərçivəmiz demək olar ki bu şəkildə yumurtadır. Bu da həmin şəkildə. Yumurtayı bilmən ala bilirsən mi? Yuxsənir. Götürə bilirsən yumurtayı? Hə. Buradan başlamış anamız. Daha buraya qədər genişləmiş yumurta. Bundan sonra qapalı çərçivəmiz yumurtamız gəlir. Yenə də xatırladırıq, bugün aprelin 1-dir. Anarımız da buradadır. Bu F1 anarımızdır. Bundan əvvəlki çəkdiyimiz saf olaraq, damazlıq olaraq aldığımız anardır. Burada çox güzəl yumurtlayır. Anar yetişdirdikdən sonra bu yeşillərin bir dənəsini burada əyləyəcək. Baxaq, Tiflis şəhərində bal necə olur. Və üç yeşiyi Bonis rayonuna aparacaq kəndimizə. Orada bal yığacaq. Gördüyünüz kimi çox gözəl yumurtalı alanı var. Yumurta alanı var. Buralarda da boş yerlər olan yerlər polen depolamış arılarımız. Ona görə boş qalıb. Yoxsa anarımız çox gözəl yumurtlayır. Çərçivə də həmçinin gözəl yumurta var. Arılar çıxır. Burada çıxırlar. Diqqət edərsək, bu da arı pətəyindən çıxmağa çalışır. Və bu çərçivə. Bu, sadəcə boş bir ramqaydı. Tel taxılmamış bir çərçivə. Arılar özləri hörüblər bunu. Buraya erkək yumurtlamış, buraya da işçi yumurtlamış. İşçi yumurtası qoymuş. Bələr. Geridə qalan erkək yumurtasıdır. Əlbəttə ki, ana arı yetişdirilsə, erkək arı mühüm rol oynayır. Ona görə də Erkək arı nə qədər çox olursa, anılar o qədər keyfiyyətli olacaqdır. Bu yumurta, qapanan yumurta qapandıqdan sonra erkəklər 15 gün sonra çıxır. Bildiyimiz kimi, işçi arı 21 gündə, anar 16 gündə, erkək arılar isə 24 gündə çıxırlar. Bu da belə. Baxaq, axırıncı 23 çərçivəmizin vəziyyəti necədir? Əsas qanun var ki, arıcılıqda birinci və sonuncu çərçivə ballı polenin olmalıdır. Bu əsas şərtlərdən biridir. Bir həftə yağış yağa bilər, 10 gün yağış yağa bilər.
Arılar acından ölməmək üçün. Bu da belə. Çərçivələr belə birləşdikdən sonra belə düşdürürək ki, arada arı qalmasın və görür ki, arada arı yoxdur və çərçivələr yerinə yerləşdirmək olur. Bu da belə. İnşallah ikinci partiya analarımızı bu yeşikdən yetişdirəcəyik. Anarının yumurtlama şəkli çox gözəldir. Çox gözəl gəlişirlər. Bizim yerli arılara nisbətən bu yeni damazlı anarlar çox gözəl gəlişirlər. Yemi də bunlara verək. Hava 3 gün biraz soyuq olacaq. Əlbəttə ki, bu yeşiklər çox güclü olduğuna görə bunları Qonis rayonunda aparanda kəndimizdə iki yerə böləcəyik və iki arı olacaq. Və burada ana yenə də bal axınına gəlib çatacaqdır. İnşaq eləyib yumurtlayıb gəlib çatacaq. Və hava da yaxşı olarsa, Allah qismət edərsə, bal da yığacaq. Sonda bu iki qatlı güclü yeşimizə baxaq. Bu da bizim anar yetişdiricində istifadə edəmiz materiallar. Bu arın 3 çərçivə yumurtasını xarə almışdıq. Bal işçi gəlir. Bahar balı almaq fikrimiz var. Görək alınacaq. 20-25 gün sonra akasiya açacaq burada Tiflis şəhərində. Qonis rayonunda haradasa mayın 20-si 25-i arası açır. Bura daha isti olduğuna görə ən az 4 dərəcə Qonis rayonundan bizim kəndlə Tiflis şəhərinin fərqi var. Açmaya başlayırlar. O tutan larvaları burada da istifadə eləmək olardı. Bəsləyici olaraq bunlara vermək olardı. Ancaq buna biz şirə vermirik. Çünki bundan bal götürəcəyimizə görə buna şirə vermirik. Ona görə də buna ömürüm. Bal axımı yaxşı olsa, ikinci partiya tutmuş larvalarımız ikinci partiya bunlara vermək olar. Bu da belə.
Birinci çərçivəmiz ballı polemlidir. Çox bal olduğuna görə işə qoymuruq. Arılar cuma keçərlər bir-birlərinə. Bu çərçənin yeri hörülmək üçün vermişdik buraya. Baxaq görək necə hör, nə qədər hörüblər. Gördüyünüz kimi qabartmağa başlayıblar. Kənara qoymaq olar. Bu pətəyi özümüz kəsmişik. Yəni erkək yumurtalara atması üçün. Gördüyümüz kimi bu da çox gözəl yumurtalı heyvanlarımızdır. Bu 2015-ci ilin anasıdır. Keçən ildə yaxşı yumurtlamışdı və bununla biz 2 dənə arı artırmışdıq. Bu gördüyümüz kimi boş pətək vermişdik. Arılar hörüblər. Bu günlərdə ana da yumurtlayacaq buraya. Arılar çox polen gətiriblər, bunu polenlə doldurublar. Bu anları da görsək, göstərəcək sizə. Çox hərəkətli bir ana arıdır. Çərçivəni də boşaldıq, belə vermişdik buraya. Köy anamız başdan ayağa yumurtlamış. Ta buraya qədər yumurtlamış. Anarımız da buradadır. Gördüyümüz kimi çox hərəkətli bir anadır. Sarı rənglə damğalı anadır. Əlbəttə ki, bu ilin rəngi sarıdır. 2015-ci ildə göy olduğuna görə biz göylə kraskalanmamışıq. Diqqətdən qaçırmışıq. Sadəcə olaraq görünməsi üçün sarı rənglə kraskalanmışdıq. Ana arında yumurtlama şəkildi çox yaxşıdır. Əslində bu çərçivəmiz buradan götürüləsidir. Aşırı dərəcədə polenlə doldurublar, arılar bunu. Bunu daha sonra götürüb anar yetişdiyimiz işə verəcəyik. Anar çox polen gəlməyi də
ana arının yumurtlamasını əngəlləyir və arının inkişafını dayandırır. Və yemliyimiz var burada. Bunu qoymuşuq və altını erkək hörməsi üçün belə qoymuşuq və gördüyünüz kimi altını erkək hörüblər və erkək larvaları. Bu erkəklər ikinci partiya çıxan anarlarda lazım olacaq. Diqqət olunacaq bir şey də var, rəmqaları aldığımız zaman dəqiq yerinə qoymaq lazımdır. Səsən, ana az qarasını qoymayaq, anları qoyuq, çıxsın yuxarıda yumurtlasın. Bugünlük bu qədər əziz dostlar. Gələn görüşəcəyik. Sağ olun.